Son vaxtlar sosial testlər olduqca yayılmışdır. Əsas da bloggerlərin etdiyi sosial testlər hər kəsi düşündürür. Ancaq bu videoda bundan illər əvvəl tanınmış sənətçi Marina Abramovicin tarixə keçən sosial testindən danışacağıq. Marina hələ 30 yaşlarında olduğu vaxtlar Ritm 0 adında olan sosial test etməyə qərar verdi. Gənc qadın bir sənət sərgisində 6 saat heç tərpənmədən dayanacağını və hər kəsin ona istədiyi şeyi edəcəyini bildirdi. Hətta bu sosial eksperiment əsnasında alacağı bütün xəsarətin məsuliyyətini öz üzərinə götürdüyü sənədi belə imzaladı. Üstəlik testə qatılacaq insanlar üçün bir masanın üzərinə şərab, ətir, bıçaq, gül, ülgüc, güllə, silah, mişar və qamçı kimi çox sayda əşyalar qoymuşdu. Testin başlanğıcında hər şey yolunda gedirdi. İnsanlar Marinaya gül verirdi, onu öpürdü, saçlarına sığal çəkirdilər. Ancaq ikinci saatin sonunda bir adamın sənətçiyə şillə vurmağı bütün hadisələrin gedişatını tamamilə dəyişdi. Marinanın heç bir reaksiya vermədiyini görən tamaşaçılar bir az əvvəl çiçək verdikləri qadına vurmağa başladılar. Qadını tamamilə müdafiəsiz olduğunu görəndə isə hər şey daha da pisə getdi. Marinanın paltarlarını soyunduran cəmaat ona təcavüz etdi. Ülgüc və bıçaq ilə bədəninə yaralar açmağa başladılar. Bütün bunlar olduğu zaman Marina heç bir şey etmədi. Sadəcə gözlərindən yaşlar süzüldü. İnsanlar cansız maniken kimi dayanan Marinanı sağa-sola aparmağa başladılar. Əlinə silah verib onun boynuna dayadılar. Bu əzab insanların içindən bir qadının çıxıb Marinaya göz yaşlarını silənə qədər davam elədi. Yalnız bu hərəkətdən sonra bir qrup insan Marinanın müdafiəsinə qalxıb onu qorumağa başladı. Onun yaralarını sarıyıb paltarlarını geyindirdilər. Bu hadisə göstərdi ki, əksəriyyət bir-birindən güc alaraq içlərindəki vəhşiliyi asanlıqla qırağa çıxardırlar. Bu hərəkətlərin pis olduğunu bilə-bilə insanlar buna susur, yalnız kiminsə fədakarcasına kütləyə qarşı çıxmasından sonra hərəkətə keçirlər. Marina Abramovic 6 saatlıq testi bitdikdən sonra nəhayət hərəkət etməyə başlayanda isə ətrafdakı hər kəs qaçmağa başladı. Sənətçinin dediyinə görə, insanlar etdiyi vəhşiliklə üzləşməkdən qorxduğu üçün qaçmışdılar.